Ermeniler ben de öldü kalım. Vururlar, ben kalırdım yalanla ki. Ben bildim ki sonunun derası mazaf edemez. Ama... Yağış kimi yağdırırlar güllen anan berk. Maşının arka patresinin 6 tane gülle geldi, çıktı kabaktan. Hiçbirimize gülle değmedi. Dalaşın diyen de Seydağan Cadakımına buradan bir yumruk koydum. Ermeniye. Ayağımı usta Dubinkaren o kadar vurdu. Ayağımı vurandan sonra ayakkabısının tavanı çıkarttı, vurdu ayağımı üstüne. Sevilin nişanlısını bağlayıp ağaca, Sevilin başını ona açıp, onun gözü kapandı. Üreğe parti verip onu. 2 yıl ərzində eynimdeki paltarı soymamışam, özüm ölüb. ...1952 ilin sentyabr ayının 27-sində Beyləqan rayonunun keçmiş Danov rayonunun. Dünyamanlar kəndindən adan olmuşam. 1969-cu ildə orta məktəbi bitirmişəm. İdmana getmək istəyirdim. Bir cavan oğlan vardı, boks müəllimi idi. Sumqayıt Alimənov zalında. Gəldim ona dedim, ona dedi ki, gəl. Bir 3 aydı boksa gedirdim. Sonra nəsə orada güləşçilər gördüm. Mənim də uşaq vaxtı çoxuna adınca idim. Həmişə onunla buna güləş verirdim. Dedim, yoxa güləşə gedirəm. 8 aydan sonra Sumqayıt birinciliyində gəldim ikinci yerə çıxdım. Gəncədə 56 kiloda Azərbaycan çempionu oldum. Uşaqlar arasında. Sonra qayıtdıq gəldik. Oradan qayıtdıq gələndən sonra 71-ci ilin axırında Krasnodarda Malaya Qvardiya turniri keçirilirdi. Uşaqlar arasında o turnirdə çempion oldum. Qayıtdıq gəldik 72-ci ilə Əlbarımda uşaqlar arasında Respublika çempionu oldum. 74-cü ildə Sumqayıta keçilən gənclər arasında Azərbaycan çempionu oldum. Ona qədər də Balqaristanda beynəlxalq yoldaşlıq görüşündə Azərbaycan yığma komandasının heyətində iştirak eləmişdim. Ondan sonra Polşada beynəlxalq turnirdə 2-yə çıxdım. Ondan sonra qayıtdı gəldi, nə bilmək yadımdan, Riqanın açıq birinciliyi, o qədər yerdə yarışda olmuşam, bilirsən yadımdan çıxmamışam. Getdim kətdə başladım müəllim işləməyə, biz iki qardaşıq. Ukraynada institutu oxuduğu yerdə müharibə başladı, institutu atdı gəldi, gəldi getdi əskərliyə. Mən də gedirdim, dərsə gedirdim, gəldim ki, mamam ağlayır. Gedirdim, gəldim, mənim də 2 dənə maşınım var idi, Jiqulim var idi. Gedirdim, gəldim, axırı maşının birini 150 minə satdım, onda da rus puluydu. Mamamı gedəndə mən tək etməli idim, mən gedəndə indi bədbaxçılığa sən fikir ver ki, atam anam dirəndi ki, biz də gedirik. Bunları da götürdüm. Hərbi ştaba getdim, mənə dedilər ki, o da Fuqara Seyidin qəbrini göstərdilər. Mənə dedilər, o Fuqara Seyidin qəbri Ağdamda Fuqara Seyid var, ən tanınmış Seyiddir. Dedilər, o qəbrin yanında oradadılar. Mən o tərəfə gedəndə tək mən gedirdim. Güllə zadatırlar eləyirlər, birdən qabağıma bir zabit çıxdı, mənə dedi, hara gedirsən? Görmüsən, dedi, yağış kimi yağdırırlar güllənin anından bəri. O şu məni qaytardı geri. Qayıdıb gələndə, mən də o zonanı tanımıram. Qaytardılar, məni gətirdilər, gəldi, mama dedim ki, dedim, qağa, biz atamıza qağa deyirik. Bizim zonada qağa, papa deyənlər elə belə yalanlanı, Sovet hökumətində deyəndir. Amma əsas bizdə o Qarabağ zonası qağa deyir, atamıza qağa deyirik. Dedim, qağa, şeylənmədik, tapanmədik. Qağım dedi ki, qaydıq ki, deyə bən. Qaydıq gələndə, deməli, Ağcabədiyə tərəf gedəndə, Ağcabədidə kəndin adı yadıma çıxı, orada birdən belə kuruq var. Kuruqu mən bəri dönməyə vəzirə Ağdam tərəfə dönmüşəm, yolu səhv etmişəm. Belə gedirəm, gördüm, heç adamıza görkü verəmir. Gördüm, uzaqda 2 dənə əskər var, bunlar məni görəndə gizlər qanal, sənimə erməniymişlər bunlar. Mən bunlara çatanda, bunlar çıxdılar, daldım, mən maşını tutdular güllüyə. Maşının arxa patresindən 6 dənə güllə gəldi, çıxdı qabaqdan, heç birimizə güllə dəymədi. Zaman vaxtı o qədər dalaşqan idim. Bax, and olsun Həzrət Abbasa, özüm ölüm, mənim hələ döyüldüyüm mənim yadıma düşmür. Mən proz... Ermənilər məni döyüldü qalım. Vururlar, mən qalırdım yalanına ki, mən bilirdim ki, sonunun dərəsi mazaf edəməz. Amma... Maşından düşdüm, baxdım ki, yazılı bağdam, dəmir yolu, qağım qoza kişi, mamam
qocalar var yanımda. Hə. Məsələn, onlar olmasaydı, mən deyə bilərəm, raket döydüm, mən uçam ya. Onlar məni tutamazdılar. Vurardılar, güllərlə ola bilsin, məni öldürərdilər. Amma məni diri tutamazdılar onlar. Ağam yazıq düşdü maşından, dedi ki, əl nədir, dedim ki, qala, bəs yolu səhv gəlmişik, bura ağdamdır. Amma dedi, sən qaç. Ay, sən qaç. Dedim, ahıra qaçım. Dedi ki, ay, sən qaç, səni tutamazdılar. Sən qaç, dedim, mən nəsən, mamunu, səni qoyun, mən hara gedim, hara qaçım. Nə qədər dedim, qala, ölsək bir yerdə öləcəyik. Keçsək bir yerdə keçəcəyik, oturun. Mən uzə keçəndə ermənilər bilib ki, bu qayıt, gedib görəcək, ağdamdır qayıracaq. Qırat vurub bir maşını tükət geliyib. Hansı maşınsa. Deməli, yol, bax, bu evin enliliyində yoldur. Yolun o yüzdə kanaldır, su bir bura qədər. O yüzdə kanaldır, su bir bura qədər. Dəmirləri götürüb düzüblər yola. Ki, bu qaydanda 011 idi mənim o maşınım. Mən qaydanda gördüm, mənə dəmiri düzüblər oldu, o stol qəlbində dəmir. Mən bildim ki, maşın ona dəyirsə, ya bu tərəfə aşacaq, ya bu tərəfə. Maşını sağlanım istəyəndə düşəm, dəmiri belə götürəm, götürmək istəyəndə bu erməni çıxdı, qatki rükü verir, mən əlimi qaldırmadım. Qal, düz əyəğimi burunla, belə güllə ilə atdı. Ha. Əlimi belə edim, gəldi avtomat, düz söhkədi rəhmətli qağımın sinəsinə belə. Ha. Mədə də Azərbaycan dilində maqat ki, əlləri uzat qabağa. Əlimi belə uzatdım qabağa, bizi tutdular, götürdülər, gəldilər şeyə, Ağdama stadion, Ağdamda Qarabağ stadionu vardı. Gətirdilər bizi ora. Dədə, bala bizim saldılar şeyin içinə. Böyle olacaq bina kimi vardı. Ora ermənilərin nəsə bayramlardı, nədirsə çoxlu yığılıblar, 94 nəfər bizik Azərbaycanlılar türmədə bax burada oturmuşuq. 27-28 nəfər də zaman Azərbaycan ermənilərdi, bu dizertərlər də vuruşmaq istəməyənlər. Onlar da bizdən yuxarıda, biz ikinci mərtəbəsində türmən. Çünki bizim üstümüzdə də onlar, ermənilər olur. Ermənilər də 30-luqlar o tərəfdən. Haradasa bir 30-a qədər erməni saldatıdır. Burada da kişi oturub belə, mən də bilmirəm bu nəsənin türmə olduğunu. Adda Vahandır. Oturub belə, yanında da əl avtomatlı bir saldat durub, çoxlu da Rus zabitlər var. Təxminən bir 10-12 dənə Rus zabiti var. Bir də erməni, o ermənilərin içindən, oturan ermənilərin içindən bir də erməni çıxdı. Hə, gəldi dedi ki, gəldi dedi, Azərbaycan dilində Qarabağ ermənilərdir. Hamısı Azərbaycan dilində özüm ölümə elə danışdılar. Gəldi ki, türlərin içində kişi var, mənlə güləşsin belə, qağım da tutdu mənim, toqqamın burasına var belə. Deyə-deyə bir ana getdi, deyə-deyə bir biz də belə qaydanda qalmadı, demək ki, mənim əlim boşda düz gəl. Məndən də boyda erməni qəlbidir. Hə, gəldim bura, gələndim, bir təpik vurdu bu. Təpik vurdu, dedim, dayanda qoy, o desin, sonra güləşək. Bir yumruq attı, indi dəyən, dəyir, dəyməyən qarşısını ala bildiyim, ala bilirəm. Bu, nəsəni türmədə qəsdən dillənmir. Aradan nə bilim, nə qədər keçdi, 5 dəqiqə keçdi, 10 dəqiqə keçdi deyə bilmərəm. Burdan bu qatki stop, stop deyəndə şey dayandı, erməni dayandı. Ermənilə da belə, üzdə belə dayanmışıq. Qatki ki, yox, dalaşın, dalaşın deyəndə Seydağan Cadakımına buradan bir yumruq qoydum erməniyə. Erməni belə durmuş dayaq üstə, elə bil ki, stolbanı belə balta ilə vurursan, stolba ki, tap, bunu qoydu ki, qudurmuşsan sən. Nə vurdun onu? Bu ermənim ağa. Dedim, mən sən demədin, dalaş. Dalaşdım da. Dalaşdım deyəndə, qatdı ki, nə deyib yadımdan çıxdı. Buna qatdı, dedim, dayan. Bax, burada nə qədər erməni oturub. Bax, and olsun Həzrət Abbasa. Özüm ölüm. Bütün Azərbaycan, əsir düşən Azərbaycan uşaqlarından soruşa bilərsiniz. Dedim, bax, burada nə qədər erməni. Qalan da orada özünü öldürdü yazıq. Hə. Dedim, bax, burada nə qədər erməni oturub, çeylə. Dedim, onun hansını durğuzursan, durğuz. Məni döyüsə, məni güllərə. Mağat ki, sən yana özünə belə verirsən, dedim, ək ki, durğuz, bir belə erməni var burada. Durğuz, hansı məni döyüsə, məni burada güllərə, mən razıyam. Erməni dinlə bunların elə etsə,
And olsun Allah, Seydağan Caddaki 11 korkusunun yerine kalmadı. Kıma dedi, reddol. Geldim, ama sen öldür, dedi, beni cehennem öldürsün. Olsa ölümün içindeydi, öldürmem neyim, öldürecekler. Matsakanyan Albert var idi, Admin Komitesinin sədri idi. Abo deyirdiler ona. Geldi, dedi ki, əli, 3 nəfər getməlidir. Mən dedim ki, 3 nəfər getməlidir, mamam gedəcək, qalam gedəcək, o qız gedəcək. 5 ay, 15 gündən sonra. Deməli, Varuzanla Şuşa türməsinin nəsənliyi oturublar. Çeyin içində, türmənin içində voleybol meydançası var. O İVES'in içində. İkisi də səhər-səhər otururlar orada. Nazor yol var ki, əlini çağır gəlsin bura. Əlini çağırdılar, mən gəldim. Dedim, mən nəsənliyi işləyirəm. Maqat gəl, burada 6 dənə, 6 dənə deyə 5 dənə dək yanında da öyle o. Dizertir var. Onlarla güləş, əgər onları yıxsan, onların çörlərini verəcəm sana. Bilmiyorum ki, çağır qoy gəlsinlər. Geldi baxdım, ölümə 6-dı, 5-də 6-dı, cavan uşaqlardılar da belə. Ma dedi ki, sana nə qədər vaxt lazımdır bunları yıxmaqdan ötürü. Dedim, nə yıxmaqdan ötürü deyəndə, dedim elə bir-bir. Ma dedi, sən dincəlmək istəmsən, dedim, mən dincəlməyəcəm. And olsun Allaha. Heç onların 5-6-sından heç 4 dəqiqə vaxt gəldi, çatdı, qaldırdım, durdu bunları, saldı təhvilin altına, döydü bunları. Bir nazorlu çağırdı, dedi, get bunların oradan, o şeydən 3 dənə çörəyə gətir, ver əliyə. 3 dənə çörəyə gətirdi, verdim ha. And olsun Allah uşaqlar, bax, Quran haqqı. Səhər bu boyda, günorta bu boyda, axşam boyda bizə söhbət verdilər. Deməli, türmədə yenə də üzr istəyirəm, uzaq üzümüzdən 31 dənə donuz saxlayırlar türmənin içində. Qartobunu gətirirlər, şeydə pişirirlər, su qarışıq qoyurlar qazanda, qartob pişir, pişəndən sonra başı belə topuzlu bir ağaç var. Onunla belə-belə əzirlər, əzir tökürlər donuza, donuzlar yeyir. Deməli, mən də buruna bir krok yığıram, daşı vururam şeyə, pəncərəyə, uşaqlar ipi sallayırlar. İkinci mərtəbədən ip sallayırlar, kapron ipdir. Bağlan ipi aparıb orada yeyirlər, pəncərənin də dəmirləri bax belə-belədir. O dəmirə gələndə əllərini salıb vurdur, onu götürüb yeyirlər. Erməni gələndə baxır ki, kloku dartırlar yuxarı. Klok yedir yuxarı. Bunu çeyirlər, bunu sizə kim verib, uşaqlar deyərlər ki, əli verib. Əli verib, soğuk. Qayıt ki, donuzun yeməklərini türlərinə niyə verirsən? Dedim, mən işimizim, belə elədim, belə eləyəndə Dubikayla buradan nətər, deyim, mən vermişəm, mən vermişəm, mən dubikayla buradan. Uşaq vaxtı mənim başıma daşla vurdular, mənim başım yarılmadı, özüm öldüm. Bu deyib, bax, burada mənim başım, bax, burada mənim başım partlattı o dubika. Bax, qoy, fakt görün də. Bax, mənim əyğımı döv eləyiblər belə, bax, görürsən, əlim bax, bax, əlimə bax, görürsən. Bax, bu əyğımı... Əyğımı usta dubinkayla o qədər vurdu, vurdu, vurdu. Əyğımı vurandan sonra əyqqabısının davanı çıxartdı, vurdu əyğımı üstə, əyğımı belə eləyəndən sonra məni saldılar, dekabranın 31-də gecə saldılar Karsa. 3 sütka Karsda qalmışam, üzr istəyirəm, bu qız da mənim öz balamdır. Bir dənə alt paltarının 3 sütka mən nə tarırda durmuşam, mən özümə bilmirəm. Slavik gəldi qapınaşdı, maqat ki, əl saxsan, dedim yenə. Dedi, çıx, hələ buradan sağ adam çıxmayayım. İstədim, yeriyəm, yeriyənmədim. Sürünə-sürünə çıxanda uşaqlar məni gördülər, yürüdülər, gəldilər, məni götürülə gələ, bir əlimi masaj eləyir, bir əyğımı masaj eləyirdi, amban, uşum nəsə. Bu əyğımda da coraf qalıb, əyğım şişib kötüyə dönüb. Əkası əyğım qangren eləyirdimiş. Deməli, qırmızı xaç gələndə, siftdə Mark adında biri var idi. Mark gedəndən sonra Krasnik Kres Pierre ilə Elizabeta gəldi. Adı Pierre idi. O gələndən sonra bizim vəziyyətimiz çox yaxşı oldu. Pierre gəldi, gördüm, dirəndim ki, açın qapını. Qapını açın. Açın qapını. Qapını uçum açdılar. Baxdı, gördü, mən Elizabeta şey saldı belə, coramı belə kəsdi. Kəsdi, çıxartdı bunu. Əyağımı götürdü, məni sırası götürdülər şeyə. Vrasi Bezgrani savarı, sərhət səkimlər. Onlar töküldülər, gəldilər. İvan Glos var idi, Yunan. O mənim əyğımı pres elədi. Əyğımı pres elədi, mən elə bildim, mənim əyğımı kəsiblər aylanda. Sonra baxdım, gördüm, yox.
ayağım Türk məsəli yerindən. Həsxanada yatmışaq belə. Burdan bir starşı leytinant erməni girdi içəri. Girəndə qapının ağzında erməni şeyləri, milisiyələr durur. Girəndə birinci qapı mənim qapımdır. Birincidə mən qaldım. Biri İsmailə rayonunun Mican kəndindən bir oğlandı. Birinin də adı Seyiddir. Ağrəfi. Ağrəzi. Atasının adı Ağrəfidir. Bu erməni gördü içəri, qayıtdı ki, Seyid var, o kimdir? Dedim ki, növ budur. Dedi, bizim keşimiz dedi ki, sənin oğlunu Türkü Seyidi yer edə bilər. Mənim oğlumu dedi, az burada nə deyir? Dedi, mənim oğlumu yer etməsən, sizin üçünüzdə güllələyəcəm. Dedi, mən gəl hə, indi düşdü Seyidin zibirinə. Hə, Seyid belə baxdı, belə fikirləşdi. Dedi, get, sər gəl, gedin. Bula tutdular, getdilər. Dedim, ön Allah yıxsın sənin. Sən adam yerdənsən, sən deyirsən, get sər gəl. Dedi, sənin işin yoxdur. Deyir, xalam gəlmişdi, qara geymişdi, deyir, yüzü dörtülüydü. Deyir, dedi ki, Ağarəzi, çox çətindir vəziyyət. Amma narahat olma, demişəm, düzələcək. Demişəm, düzələcək. Hamımızın əlimiz göydədik, ya Allah. Bu köpoy oğlu yerisib, yerimizə bu köpoy gülləriləcək. Heç ki, qayda yox, qanun yox, kim kimədir? Gülləri çək, biz gülləri çıxıb gedəcək. Uşun məsələ, səhər bula bir də gəldilər. Yenə uşağı gətirdi, uşağı masasızad elədi belə hələ. Uşağı götürdü, getdi, yatdıq. Səhər durdu, dedi ki, xalam gəlmişdi, üz açıq idi. İkinci gün. Xalam gəlmişdi, üzə çıxıdı, ma dedi ki, Ağarəzi, sər yox, bütün uşaq yeriyəcək. Sər yox, bütün. Erməni yenə getdi. Erməni sər bir də gəldi. Yenə də uşağı götürdü, gəldi. Yatdıq, tezdən duranda dedi ki, xalam dümağa bax geyinmişdi, gəldi, dedi ki, uşaq sər yeriyəcək. İndi bizdə inanç var da, hərə bir Seyidin cədinə, bir Seyidə inanırıq. Biz o qədər Seyidə babama inanmışıq ki, mən elə bilirim ki, onun başqa heç Seyid yoxdur. Mən özüm deyirəm, ha. Belə deyəndə, dedi mən, görək də, səhər bu uşaq gəldi, uşağı gətirdi, çey eləyəndə, bu uşağı uzatılab belə. Baxdım ki, uşağın əyəqi bili-bili tərpəmdi uşağın əyəqi. Bu əyəqi yoxdur, ölü kimi idi, tərpəmirdi. Baxdım ki, bu əyəqi bili-bili tərpəmdi. Bunun bu qoluna, bir də bu qolun, dik bunu qoydu, uşağı əyəqi durdu. Uşaq ayaqsa durdu, uşaq boşda addım-addım yer yəndə qapını açdı. Qapını açdı, çölə çıxanda, bunun anası bunu görmür, mühtər çıxıdsa, yıxıldı ərvat bundan ona. Cavan gəlindir. İndi bax, bu gedir, bu erməni atası, bu gedir, saldatı Pripyat istifada süründürürdülər. Bax, bunun dalınca, hələ sürünə gedir, oğlun dalınca. Uşaq getdi, əlini divara qoydu, uşağı götürdülər, hələ də getdilər gələndir. Əndə elə sakitlikdir. Bizim Azərbaycanın uşaqları çıxıblar, heç kim Seyidi hələ tanımırdı. Xom gəlib Seyidə baxır. Ermənilər qorxusuna Seyidin yanına gəlmədilər sonra. Ne qədər söylədilər, bir dəfə qapına çıxı demədilər ki, burada ölmüşsünüz, qalmışsınız. Gündə gəlib bazgımızı xarab edirdilər. Sevil dediyim qız var, onun toyunda o cəmatı əsir götürüblər. Sevili, indi mən sənin yanında danışmaq düzdür. Sevilin nişanlısını bağlayır ağaca. Sevilin başına olan açıqlar, onun gözünün qabandı, ürək partiyə bölüb o. Bunu o toyda istək eləyənlər danışıb, mənim mamımın yanına aparırdılar məni. Muxtar adında bir erməni vardı. Məni hər axşam aparırdı, qoyurdu. Qağamla mamımın yanında qaldı, tezdən gedib, mən oradan götürüb aparırdı şəhə, işə. O toyda tutulana dedilər, toyda onlar da görürlərmiş. Deyil, ərin qəstən bağladılar ağaca. Ərinin gözünün qabağında qıza təcavüz ediblər, o da görülür, ürək partiyə bölüb. Türmədə zibillik var idi. Afserlərin stalovasının qabağında, nazorların stalovalarının qabağında. Deməli, ermənilər əti bizi kimi sümüyü dişinə verib yemirlər. O qədər qaynadılar ki, sümüy ətdən çıxır, bahayla yeyirlər. O ətdən çıxan sümüyü tökürdülər oraya. Artıq qalan ziri-zibili, şoramanı, nə bilim, artıq qalan aşı, nə bilim, nəyi tökürdü. Bizim uşaqları boşdurdular.
Uşak geçende bana böyle tertemiz olurdu oran. Yiğirdiler onun hamısını. Hamısını yiğirdiler onu. O iki yıl ərzində əynimdəki paltarı soyunmamışam, özüm ölüm. Bir mən yox ha, hamı. Nə tədə, bak belə, hamı bitdə bat, bit bat, bas verirdi bizi. Bir dənə hamama bizi ayda bir dəfə apardılar hamama. Su başına çatmamış, çıxın, çıxın, yırdılar, tümün qərin, döyüb bizi çıxardırdılar. Şeyin içindən, hamamın içindən. Qırmızı xaçın şortunda uydum. Deməli, sonra bir dəfə şey var, orada abu var. Abimin komitəsinin sədridir. O gəldi bir 10 gün qabaqma dedi ki, Əli, deyəsən səni dəyişmək istəyirlər. Dedim, deyəsən yoxsa həqiqi, dedi, yox səni dəyişəcəklər. Dedi, bizim bir dənə kaptan var, onu verirlər. Onun əvəzindən biz onlara 15 nəfər, məsəl üçün, içimən qarışıq yararsızları qaytardılar, verdilər də. Yararsız qoca kişilər idi hamısı. Ondan sonra içində bir dənə güya cavan nisbətən mən idim. 95-ci ildə. Belə də yatırdılar, dəyişdilər. O qədər mənim yanımda o qədər ölən olurdu ki, mən də olan biri idim də. Mən şəxsən ümidim yox idi ki, mən bilirdim mənlə otur çalışırlar, qaytarmağa istəyirlər. Amma mən inanmırdım ki, hamını yetəni vurub öldürdülər. Nə tər ordu, nə tər ordu. Ona görə də mən heç ümid eləmirdim ki, qayıdaram.